Göygöl Doppler Metroloji Radarının birbaşa müşahidə məlumatlarının təhlili nəticəsində qeyd edə bilərik ki, noyabr ayının 22-si saat 11 radələrində Respublikanın qərb ərazilərində əsasən yağmursuz hava şəraiti hakimdir. Dağlıq ərazilərdə zəif bulut sistemləri izlənilir. Radarın külək məhsullarının analizi nəticəsində isə qeyd edə bilərik ki, hal-hazırda Respublikanın qərb ərazilərində mülayim sürətli qərb küləkləri hakimdir. Yaxın 2 saat ərzində hava şəraitində mühüm dəyişiklik gözlənilmir, belə ki, Respublikanın qərb ərazilərində əsasən yağmursuz hava şəraiti davam edəcək.